verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt.com. Verilişin sponsoru Villaroy & Boch mağazası. Salam əziz dostlar, bu həftə mənim mətbəximdə hər həftə olduğu kimi yenə də evinizdə hazırlaya biləcəyiniz gözəl reseptləri sizlərlə paylaşacağım. İlk öncə yenə də pəhrizdə olanları unutmuruq və xüsusən onlar üçün ləzzətli bir əncir salatı. Ardıca mal ətindən bozartma. Yəni bizim Azərbaycanın qədimdən hazırlanan yeməklərindən biridir. Yəni hər kəs bunu sous olaraq tanıyır, hər kəs də bunu evində fərqli-fərqli hazırlayır. Yanında tez və asan hazırlanan brioş çörəyi. Of, çörəyin içinə baxın, görün nə qədər də ləzzətli görsənir. Və sonda şirniyyat olaraq qaymaqlı əncir şirniyyatı. Heç bir yerdə tapa bilməzsiniz, yəni bizim hazırladığımız şirniyyatdır. Bilavasitə özümün hazırladığım şirniyyatdır. Hə, hazırsanız, gəlin yaxın oturun, çörək xəmirindən başlayaq. Bəli, əziz dostlar, ənənəvi olaraq çörək xəmirindən başlayırıq. Bütün ərzaqları önümə düzmüşəm və ilk öncə təbii ki də undan unu ələkdəyə keçirtdik. Burada 250 qram un var. Mənim ölçü stəkanımdan götürsəz, təxminən 2 stəkan yarım un eləyir. Təbii ki də tam olmamış 1 stəkan süd, bunu əlavə edirəm bizim qabımıza və biz nə etməliyik? Mayanı aktivləşdirməliyik. Burada 10 qram şəkər tozu var, bunu əlavə edirəm bizim südümüzə və 1 paket quru maya var. Bunu da əlavə edirəm bizim südümüzə və bir qaşıqla həmişəki kimi yavaş-yavaş çalırıq maya ilə, südlə, şəkəri ki, maya yavaş-yavaş aktivləşsin. Bundan başqa 3 ədəd yumurta da var, amma yumurtanın 2 dənə sarısını ayırmışam. Onu başqa işlərdə istifadə edəcəm. Həm brioş çörəyin üzərinə istifadə edəcəm, həm də ki, incir şirniyyatın üzərinə istifadə edəcəm. Bakı bölgəsində inanılmaz gözəl ləzzətli incirlər var. Biz bu günlərim, yəni mənim bu gün istifadə elədiyim tünd incir olacaq. Yəni həm qarası olur, həm bəyazı olur. Bəyazından deyil, qarasından istifadə edəcəm. O biraz daha böyük olur ağı ilə nisbətən, yəni ağı ilə qiyaslı. Və şirniyyatları hazırlamağa daha uyğundur mənə görə. Təbii ki də mürəbbə olaraq Bakı incirinə çatan yoxdur. Mövsümü artıq keçməkdədir. Amma bilirəm ki, hər kəs o incirdən qabığını soyub çox gözəl bir mürəbbə hazırlayıb qışdıq. Yəni bizim ənənəmiz də artıq. Ona görə də mən də bugün incirin şirniyyatını hazırlamaq istədim. Artıq mayanı gözəl bir şəkildə içində həll elədik. Süd biraz ilıq idi, yəni tam olaraq isti deyildi, soyuq deyildi. Otaq temperaturundan biraz daha yüksək dərəcədə idi. Burada 100 qram kərə yağı var. Bu da yanımda dursun. Bəlkə də fərqinə varmaya bilərsiniz, amma izləyənlər bilir və daimi izləyənlər daha da gözəl bilirlər ki, biz artıq 40-cı bölümə girdik. Yəni bugün artıq bizim 40-cı bölümümüzdür və siz bizi tərk eləmirsiniz. Daim yanımızdasınız, hətta artış var izləyicilərdə. Buna görə sizə, yəni ilk izləyicilərdən ta sona qədər hamınıza təşəkkür etmək istəyirəm ki, doğrudan da bugünə qədər sizlərlə çox dəyişik reseptlər paylaşdım. İstər dünya mətbəxi olsun, istər Azərbaycan mətbəxi olsun və doğrudan da sizdən gələn çox dualar, çox xoş sözlər bizi qürurlandırır və doğrudan da bu işi görməyə daha da motivə edir. Ona görə də hər birinizə ürəkdən, burada işləyənlərin hər birinin adından gönüldən təşəkkür etmək istəyirəm. Çünki bu verilişi bu cür gözəl davam etməyimizdə sizin çox böyük rolunuz var. Yəni sizin iştirakınızla olur təbii ki də bu. Çünki mən bişirirəm, daha sonra siz bişirirsiniz, sosial mediada mənimlə paylaşırsınız ki, bu yaxınlarda inşallah daha gözəl fikirlər var bizdə ki, sonra yəni verilişlərdə, yəni ilərdəki verilişlərdə sizinlə də paylaşacağıq ki, sizi də qarışdıracaq bizim verilişlərə ki, siz də aktiv iştirak edəsiniz. Sizin bişirdiklərinizi bəlkə yayınlaya bilərik. Ona görə də biraz daha aktiv olun, ən gözəllərini seçib bizim proqramda şəkil olaraq sizi qeyd edib yayınlama kimi bir düşüncəmiz, fikrimiz var. Bunu inşallah ilərdə eləyəcəyik. Ona görə də daha aktiv olmağınızı istəyirəm sizdən. Artıq mayamız gözəl bir şəkildə aktivləşdi, yəni gözəl oldu. Gördüyünüz qədərilə köpəklər üzə çıxdı və bütün quru ərzaqları miksərə qarışdırmağın zamanı gəldi çatdı. Dediyim kimi 250 qram un var, ələkdən keçirilmiş. Bunu əlavə eləyirik. Təbii ki süd, maya və şəkər tozunu əlavə eləyirik.
Yumurtanın 2 ədəd sarısını qoyuruq kənara, 3 ədəd yumurtanın 1 ədəd sarısını və 3 ədəd ağını əlavə edirəm qarışım qabımıza. Və təbii ki də duz. Burada da təxminən 10 qram duz var. Bunu da əlavə edirəm qabımıza. Və yavaşdan artıq mikserimizi işə salmağın vaxtı gəldi, çatdı. Wheeler & Bock-un Manufactured Rock təbii, orijinal və özünə məxsus kolleksiyasının adıdır. Tutkun görünüşlü farfor şəklində sənətkarlıq tərzi kolleksiyanı həqiqətən misilsiz edir. Kolleksiyaların əl ilə boyamış parçalarını birləşdirərək masanıza zəriflik əlavə edə bilərsiniz. Yüksək keyfiyyətli farfordan hazırlanan bu universal məhsullar bir çox şəkildə istifadə edilə bilər. Kiçik bir səhər yeməyi, böyük bir nahar və ya qəlyanaltılar üçün idealdır. Mükəmməl süfrə dizaynı ilə qonaqlarınız heyran edin. Elə indi Instagrama daxil olun, Wheeler & Bock Baku səhifəsini ziyarət edib, bu və ya digər brendlərin məhsullarını ətraflıca incələyə bilərsiniz. Xəmir bir balaca duru alındı, ona görə də daima yanınızda un tutun. Yenə də bir balaca un qarışdıracağım, çünki bilirsiniz ki, daim deyirəm ki, yəni ərzaqlardan çox şey asılıdır, undan çox şey asılıdır, yəni süddən çox şey asılıdır, yumurtadan çox şey asılıdır. Ona görə də bəzən yumurtalar böyük balaca ola bilər. Əlinizin altında un tutun, bir balaca da un əlavə edirəm mən buna. Yenə də ələkdən geçirərək. Çünki daha sonra kərəyağı da əlavə eləyəcəyi istəmirəm çox da duru olsun xəmirim. Ələ gələn gözəl bir yumuşaq xəmir əldə eləməliyəm. Və yavaş-yavaş yenə də qarışdırmağa bıraxıram. Artıq unumuz da İkinci dəfə qatdığımız un da içində həll olundu. Gördüyümüz qədər ilə bu cür bir xəmir alındı. Yəni, ələ yapışan bir xəmirdir, amma biz kərəyağı da əlavə eləyəcəyik. Yenə də una ehtiyac olsa, daha sonra biraz da un əlavə eləyəcəyik. Yəni, hər hal-hazırda biz təxminən bir 300 qram un əlavə elədik. Yəni, kərəyağını tam olaraq qarışdırmıram. İki dəfəyə qarışdıracam kərəyağını ki, kərəyağı gözəl bir şəkildə unun içində həll olunsun. İkinci dəfə kərəyağımızı əlavə edirik. Toplam 100 qram kərəyağ vardı burada. Yəni 50 qram ilk öncə əlavə elədim. İkinci dəfə də 50 qram əlavə edirəm. Toplam 100 qram kərəyağı bizim xəmirimizə qatıldı, sayılır. Bunu da gözəl bir şəkildə bağlayıram və yavaş-yavaş yenə də çırpıcı ilə, mikserlə qarışdırıram. Bəli, əziz dostlar, toplam 100 qram kərəyağı da əlavə elədim. Qarışdırdım və xəmirin yumuşaqlığına baxdım. Məni qane eləmədi. 100 qram da un əlavə elədim, ələkdən keçirilmiş. Toplam 400 qram un elədi və təbii ki də vaxt gəldi, çatdı qabımızı dəyişdirməyə. Artıq xəmirimiz hazır sayılır. Yəni əllərinizi gözəl bir şəkildə yağlayın ki əlinizə yapışmasın xəmir. Yəni bunu da buradan bu şəkildə alırıq və kənarlarından qopararaq xəmiri, bir az da gələcəyi, ondan sonra yoğuracaq və hələ ki qoyuram kənarda xəmir qəşəngcənə mayalansın. Təxminən bir saat, saat yarımlıq ev temperaturunda kənarda duracaq. Xəmirimizi streç filmlə bağlayırıq, qoyuruq kənarda. Dediyim kimi qabarsın, bir saat, saat yarımlıq bir zaman keçəcək. Bu gözəl bir şəkildə qabarana qədər biz təbii ki də şirniyyatımızı hazır eləyəcəyik. Şirniyyat üçün də mənə nə lazımdır? Dediyim kimi, əncir lazımdır. 2 dənə bu cür sini hazırladım özümə. Və qat-qat xəmir, yəni hazır xəmirdən elədim. Çünki bilirsiniz ki, qat-qat xəmiri öncədən hazırlamaq əməlli başlı işgəncədir. İnşallah ki, söz vermişəm sizə bir gün mütləq və mütləq bir yerdə qat-qat xəmiri də hazırlama qaydasını sizə göstərəcəm. Sobanı açıram, gətirirəm 180 dərəcəyə. Bu burada isinənə qədər biz işlərimizi davam eləyək. Əncirlərimizi öncədən çox gözəl bir şəkildə yuduq. Yəni üst tərəfləri bilirsiniz ki, biraz sərt olur. Bunları kəsirəm və əncirlərin bu şəkildə ulduz kimi ortasından kəsirəm. Və biraz
bastıraraq aralayın əlinizlə, onsuz da bişəcək, ortası da aralanacaq, yəni gözəl olacaq, amma yenə də siz əlinizlə aralayın ki, biz içinə əsmər şəkər qoyacaq ki, həm parlaqlıq verəcək, həm də ki, təbii ki, də dad verəcək. Yəni, ən sevdiyim şirniyyatlardan biridir və bu şirniyyat heç bir yerdə tapa bilməzsiniz, yəni bizim hazırladığımız şirniyyatdır, bilavasitə özümün hazırladığım şirniyyatdır. Ona görə də yəni sizin də hazırlamağınızı tövsiyə edirəm və dediyim kimi hər zaman sizinlə bütün sirləri paylaşıram ki, siz də evinizdə sevdiklərinizlə gözəl şirniyyatlar, gözəl yeməklər hazırlayıb paylaşa bilərsiniz. Həm insanın asma kimi xəstəliklərə, həm də ki, mədə bağırsaq kimi problemli xəstələrə yəni köməkliyi olur əncir və təbii ki də arıqlamağa da, yəni şirini olsa belə qram içində yağ yoxdur, arıqlamağa kömək eləyir insanlara. Ona görə də bəğrizdə olan insanlar da əncirlə bəslənə bilərlər. Bütün lazım olan zülallar var içində, sizə faydalı olanlar. Ona görə də yəni bəğriz tutursunuz əgər, əncili rasionunuzdan əksik eləməyin. Yəni əksinə, istər qurusu olsun, istər təzəsi olsun, yeyin. Yeyin və görəcəksiniz ki, nə qədər faydalıdır sizə. Təbii ki də hər bir şeyin ölçüsü var. Yəni, yeyin dediyim o demək deyil ki, ifrata varmaq lazımdır. Hər bir şeyin ölçüsünə qədər yemək təbii ki də gözəldir. Ona görə də əncirin də çoxu təbii ki də ziyan ola bilər. Sıra gəldi, çatdı təbii ki əsmər şəkəri üzərinə gəzdirməyə. Bunun üçün də mənə köməkçi qaşıq lazımdır. Köməkçi qaşıqla əsmər şəkəri əncirin üzərinə bu şəkildə əlavə edirəm ki, bu da istidən əriyəcək və bütün əncirin içinə yayılacaq. Yəni bu cür hər bir əncirin üzərinə ya bir qaşıq çay qaşığı əlavə edirəm. Yəni bilirəm ki, hal-hazırda fikirləşirsiniz ki, onsuz da əncir özü şirindir. Niyə görə şəkər əlavə edirəm? Yəni şəkər əsmərdir, çox da yəni bəyaz şəkər qədər şirin deyil, amma o özü bir karamelizə dadını verəcək əncirə dediyim kimi və çox ləzzətli olacaq əncirimiz. Ona görə də yəni sizə də tövsiyə edirəm bu cür eləməyə bizə. Artıq əncirimiz hazırdır, sobaya girmənin vaxtı gəldi, çatdı. Sobaya göndəririk, burada təxminən 15-20 dəqiqə karamelizə olacaq. Buna qədər də biz nə edirik? Bir digər işləmi başlayırıq. Bunun üçün də dediyim kimi belə bir sini götürdüm, 2 stəkan götürdüm. Qat-qat xəmiri də önümüzə qoyuruq və bu cür bir işləmə başlayırıq. İlk öncə bir ədəd bütün xəmir kəsirik. Bu bizim əncirimizin altı olacaq, yəni alt tabanı olacaq. Bunu qoyuram bura və daha sonra belə bir yumru daha kəsirik. Yəni bu 10 dənə yumru lazımdır bizə ki, əncirlər bunun içinə oturacaq. Yəni bu xəmirləri atmırıq, təbii ki bunları da istifadə eləyəcəyik. Bir kənara yığaq, daha sonra mütləq və mütləq dəyərləndirəcək. Yəni bilirsiniz ki, mən mətbəxtdə heç bir şeyin atmağın tərəfdarı deyiləm. Ona görə də yəni bunları da daha sonra qarışdırıb istifadə edə bilərik. Gördüyünüz qədər elə mən stəkan götürdüm. Stəkan ölçüsü ilə eləyirəm. Yəni mənim stəkanlarım təxminən göz qərarı əncirin ölçüsü qədər var. Niyə görə? Çünki dediyim kimi bunlar olacaq əncirin alt tabanı, yəni alt əncir bunun içinə oturacaq. Ona görə də sizə lazım olan ölçü tam olaraq sizə uyğun ölçülərdir. Yəni sizin evinizdə də mütləq və mütləq inanıram ki, stəkanlar olacaq sizin seçdiyiniz əncirə uyğun. Ona görə də evinizdə hazırlasaz, yəni seçdiyiniz əncirə görə ölçüləri hazırlayın. Gördüyünüz kimi, əziz dostlar, üst qatı da kəsdim, üst qatı da yuvarlaq şəkildə kəsdim, ortasını biraz boş buraxdım ki, üzərinə yumurta sürtəcəm, orası qabaracaq, yəni bir yuva şəklində olacaq ki, əncirin ora qaymaqla bir yerdə otuzdurmaq rahat olsun. Belə bir fırça götürürəm, yumurtanın sarısını, yəni brioş xəmirindən qalan yumurtanın sarısını sürtürəm. Bütün bu hazırladığım yuvarlaqlar həm içinə, həm də ki, qıraqlarına. Bu şəkildə hər yerə yayılsın deyə yumurtanın sarısını yaxın. Yenə də demək istəyirəm ki, bilirəm sizdən çox istəklər gəlir. Hər birinizin istəklərini nəzərə alıram, hər birinizin istəyini çalışıram nəzərə alıb və
ona uygun yemekler, menüler hazırlayayım ki birbirine hem uygun olsun hem de ki siz de faydalanasınız. Yani bilirim ki bazılarınız bazı yemekleri hazırlamağını bilirler ama inanın bana ki bazı insanlar da bu yemeklerin yani sade olsa belə yemeklerin hazırlama kaydasını bilmirlər. Yani veyahut da özleri bir cür hazırlayırlar, ben de başka cür hazırlayıram. Onlar da benim hazırladığım kimi hazırlayırlar. Ona göre de yani sizinle sevdiğim ve sizden gelen yani sizin isteyenlerinizle reseptler hazırlayıp paylaşmaya çalışıram. Ve bu da çok güzel bir reseptti. Yani bunu da inşallah dediğim kimi, söz verdiğim kimi bir gün elə bir menü seçeceğim ki orada da qat qat xəmirin hazırlamağını sizlerle paylaşabilirim. Veyahut da kısa bir videoyla yani bizim YouTube kanalımızda bunu da paylaşmaya inşallah vaxt tapıb paylaşacağım Allah'ın köməliyinə. Artık yumurtanın sarısını vurduk. Yenə də əsmər şəkər, yenə də çay qaşığı və bu şəkildə əsmər şəkəri də qırağlara düşməsin. Bu şəkildə həm ortasına, həm də biraz qırağlara. Çünki xəmirimiz şirin deyil, sadə bir yağlı qat-qat xəmirdir. Bu şəkər də əriyəcəyi, yəni yenə dediyim kimi gözəl bir dad verəcək həm xəmirimizə, həm də əncirimizə, həm də şirniyyatımıza təbii ki. Yəni əsmər şəkər istifadə eləməyim, eləməyimin əslində mənası ondan ibarətdir ki, dediyim kimi əsmər şəkər həm o qədər şirin deyil, yəni ağ şəkər kimi, həm də ki karamel halına düşəndə doğrudan da çox ləzzətli olur. Mən sevirəm və diqqət etdisəniz, kim izləyirsə diqqət etdisə, yəni tez-tez istifadə edirəm mətbəximdə və bişirdiyim yeməklərdə. Ona görə də sizə də istifadə eləməyi tövsiyə edirəm. Siniyə çox düşməsin çalışıram, həm ortasına, həm də ki bu çıxıntılara əsmər şəkər yayılsın. Təmizlik mətbəxtdə ən önəmli məsələdir. Bu məsələdə Boşun 8-ci seriya paslanmaz poladlı qabyanı mənim ən böyük köməkçimdir. Çünki təmizlik mövzusunda həssas olan mənim kimi insanlar və uşaqlı ailələr üçün nəzərdə tutulmuş Hygiene Plus özəlliyinə malikdir. Hygiene Plus funksiyası qabları yüksək dərəcəli temperaturda saxlayaraq dərindən təmizlənməsini və sterilizasiyasını təmin edir. Bəli, əziz dostlar, artıq bunu da bitirdik. Bunu eləyənə qədər, yəni yumurtanın sarısını əlavə eləyənə qədər, xəmiri kəsənə qədər artıq yavaş-yavaş qat-qat xəmirimiz də mayalandı və sıra gəldi çatdı sobaya bunu göndərməyə. Bilirsiniz ki, əncirimiz də sobada da artıq biraz şəkər vurduq üzərinə. Yavaş-yavaş artıq şəkər əriyir, əncir karamelize olur. Bunu da qoydum sobanın alt tərəfinə ki, orada bişsin. Bir balaca dərəcəni artdırım 200 dərəcədə. Təxminən bir yarım saat. Ama ara sıra bakacağım ki bizim xəmirimiz yanmasın, əncirimiz də gözəl şəkildə karamelize olsun. Buna qədər də sıra gəldi çatdı sosun, yəni bizim bozartmanın hazırlamağına. Bozartma üçün də bir ədəd soğan, ağ baş soğan mənim üçün tam olaraq yetərlidir. Bunu da xırda-xırda hər zamanki kimi doğrayıram. Bu da yenə də zövq işidir. Yəni əgər böyük-böyük sevirsinizsə, böyük-böyük də doğraya bilərsiniz. Yəni mən istəyirəm ki, bozartmada çox da yəni hiss olunmasın soğan, ona görə də xırda-xırda doğrayıram soğanımızı. Bozartma üçün bir ədəd ağ baş soğanımızı gözəl xırda-xırda doğradım. Sıra gəldi çatdı. Gözəl şəkildə qazanımızın altını açıb gür ateşə gətirməyə. Və təbii ki də ənənəvi olaraq kərə yağını istifadə edirəm. Bir də ki bitki yağından istifadə edəcəm. Burada bir qaşıq dolu kərə yağı əlavə edirəm bizim qazanımıza ki yavaş-yavaş burada ərisin. Və bir balaca da bitki yağı ki kərə yağımız yanmasın. Bunu da əlavə elədiyi, hər kəs ümumiyyətlə bozartmanı fərqli-fərqli hazırlayır. Yəni biz ümumiyyətlə onun öz ənənəvi adı ilə deyil, hər kəsin evində artıq alışdığı adı ilə tanınmağa məcburən alışmışıq. Amma əfsuslar olsun ki, bu sos deyil, bu bozartmadır. Yəni bizim Azərbaycanın qədimdən hazırlanan yeməklərindən biridir. Yəni hər kəs bunu sos olaraq tanıyır. Amma hər kəs də bunu evində fərqli-fərqli hazırlayır. Bəziləri kök qatırlar, bəziləri fərqli-fərqli dərəvəzlər qatırlar. Amma mən bugün sadəsini hazırlayacağım, çox da ləzzətlisini hazırlayacağım. Bizim də evimizdə hazırlanan, yəni bilirəm ki, çox insan da evində bu cür hazırlayır. Yəni sizin alışdığınız kimi mən də bugün bozartmanı hazırlayacağım. Yəni çoxunuzun alışdığı kimi təbii ki.
bozartmaya nohut qatanlar gördüm mən, bozartmaya fərqli-fərqli tərəvəzlər dediyim kimi qatanlar gördün. Amma ən sadəsi sadəcə olaraq tərəvəzlərdən soğan və pomidor. Təbii ki də kartof olmazsa olmazlarındandır. Əti öncədən qaynatdığım mal ətin boğaz hissəsini götürdüm. Bilirsiniz ki, ümumiyyətlə, sümili ət istifadə eləməyə, yəni belə qazan yeməkləri daha ləzzətli olur. İstəyirsiniz antrikot hissəsi olsun, istəsəz boğaz hissəsi olsun. Yəni, əgər ki siz qazan yeməkləri hazırlayacaqsınızsa, belə sulu qazan yeməkləri kimi, bilin ki, bu cür ətləri istifadə eləmək hər daim daha ləzzətli eləyəcək sizin yeməyinizi. Yəni, bunu da nəzərə alın. Soğanlarımız burada yavaş-yavaş qovrulana qədər, bilirsiniz ki, ümumiyyətlə qovuranda soğanı, sarı kök əlavə eləməyi xoşlayıram. Təbii ki də bugün də bunu edəcəm, sarı kökü əlavə eləməyi siz də əgər sevirsinizsə, vaz keçməyin, necə deyərlər, əlavə edin. Təxminən yarım qaşıq sarı kök, yəni yarım çay qaşığı sarı kök mənə tam olaraq kifayət eləyəcək bu yeməkdə. Bunu da yavaş-yavaş qovururuq ki, həm ləzzətlər, həm dadlar bir-birinə qarışsın. Təbii ki də soğanlar artıq rəng dəyişdirməyə başladı, sıra gəldi, çatdı. 2 ədəd pomidorun içi, yəni sadəcə olaraq qabığından təmizlədiyim 2 ədəd pomidoru içini gözəl bir şəkildə sürtkəcdən keçirdim. Bunu da əlavə edirəm ki, yəni əgər pomidor mövsümü deyil və siz evinizdə pomidor əzməsi eləmisinizsə, pomidor əzməsini də əlavə edə bilərsiniz. Yəni çox da ləzzətli olur. Altın yavaş-yavaş azaldım. Ki pomidorumuzla soğanımız burada gözəl şəkildə yavaş-yavaş ölsün. Unutmayaq ara sıra sobaya baxmağa. 19 dəqiqəmiz hələ də var. Gördüyünüz qədər yavaş-yavaş artıq qabarmağa başladı. Hətta incirlər belə yavaş-yavaş karamelizə olmağa başladı. Biz ona qədər pomidorla soğan qovrulana qədər kartofa keçək. 2 ədəd böyük bir kartof götürdüm. Bunları da ortadan ilk öncə böləcəm. Ondan sonra yəni 4 yerə hər kartofu yəni bu şəkildə böləcəm. Ki bilirsiniz ki, ümumiyyətlə bozartmaya böyük-böyük ərzaqlar gedir. Yəni təxminən ət qədər vardır ərzaqlar. Ona görə də eyni kartofu, yəni bir digər kartofu eyni vəziyyətdə də doğrayıram. 4 yerə bölürəm. Əgər kartofunuz kiçikdirsə, 2 yerə də bölə bilərsiniz. Yenə də biraz suda saxlayıram bunları ki, kartofun zamanı gələndə bozartmanın içinə girəcək. Bu soğanla pomidoru qarışdırmağı unutmayaq. Artıq qovrulana qədər bir qaşıq biber əzməsi əlavə edirəm. Bu da təxminən, yəni pomidor əzməsi kimi bir şeydir. Amma çox ləzzətli dad verir yeməyə. Həm rəng verir, həm dad verir. Və dediyim kimi, əgər siz pomidor əlavə eləməmisinizsə, pomidor əzməsi də əlavə edə bilərsiniz. Mən pomidor qarışdırdığıma görə biraz istəyirəm həm rəngi gözəl olsun, həm də dadı ləzzətli olsun. Ona görə də biber əzməsi əlavə elədim. Bir balaca bu məqamda duz qarışdırmaq olar. Bu üç ərzaqa dad vermək üçün biraz duz əlavə edirəm. Bir balaca da qarabiber əlavə eləyəcəm. Bu ərzaqlarla birlikdə bunlar da burada, yəni bu ədviyyatlar da qovrulsun. Üzərində yenə də dediyim kimi görürsünüz ki, dayamadan qarışdırıram, bir balaca nazı ilə oynayıram bu yeməyin ki, yəni dadlar ləzzətli olsun deyə. Ona görə də nə qədər sadə olmağına baxmayaraq, yenə də hər bir yeməklə oynayasan ki, nazı ilə ləzzətli olsun və çox gözəl çıxsın. Artıq görürsünüz, pomidor, soğan, biber əzməsi əla bir şəkildə içində həll olundu yeməyin. Sıra gəldi, çatdı kartofları əlavə eləməyə. Öncədən doğradığım 8 parça kartofu da əlavə edirəm yeməyimizə. Mal ətinin boyun hissəsini götürmüşdüm 8 parça sümüklü hissədən və öncədən də bunları bişirmişəm. Yəni o dərəcədə bişirmişəm ki, tam olaraq ətlər demək olar ki, sümüyündən az bir şəkildə qalsın ki, ayrılsın. Bunun suyunu əlavə edirəm bizim yeməyimizə. Ət suyudur bu, xalis təmiz ət suyu. Ta ki kartofun üzərinə su gəlməyənə qədər. Ət suyunu əlavə elədim. Sıra gəldi çatdı ət parçalarını da əlavə eləməyə. Yəni tək-tək əlavə eləyəcəm. 8 parça ət var burada. Dediyim kimi boyun hissəsi sümüklü ət özəlliklə seçdim. Yəni bunları da elədiyiniz zaman, yəni sümüklü ət ümumiyyətlə qaynatdığınız zaman diqqət eləyin ki, qırıntılar yeməyinizə düşməsin. Çünki qırıntılar bilirsiniz ki, dibə çökür və bəzən yeməyə düşə bilir və adamın ağzına gələndə xoş təsərrüat olmur. Ona görə də bunda xüsusən diqqətli olun. Bunu əlavə edirəm bizim yeməyimizə bu parçaları. Əgər ət suyunuz çox qaldısa, ət suyunuzu da dondura bilərsiniz. Yəni soyuducuya qoyub dondura bilərsiniz. Bir dahakı səfərdə də istifadə edə bilərsiniz hər hansı bir yeməkdə. Ya şorbada və yeməkdə istifadə edə bilərsiniz. Ətlərimizi də əlavə elədik.
su üzerine gelene kadar et suyunu da töktü ve orta alova alıp üzerini bağlayırıq ki kartofumuz qəşəng şekilde pişsin ve et suyu da ona çok güzel bir dad versin. Bozartmanın hazırlamasında mənə Bosch'un Flame Select ocağı kömək etdi. Önceden pişirme seviyesini göz kararıyla ölçebilirdik. Ama indi Bosch'un 9 təmizləmə bilən seviyesi ve etibarlı gücüyle mükemmel pişirme neticeleri elde edebilirsiniz. Alovun yüksekliğini belə yoxlamağa ihtiyaç kalmıyor. Mənim mətbəximdə gördüyünüz bütün Bosch məhsullarını markanın rəsmi distributoru olan Contact Home'dan elde edebilirsiniz. Elə indi Contact saytına daxil olun ya da en yakın Contact Home mağazasını ziyaret edin. Contact sevindirir. Baxa göre şirniyyatımızın vəziyyəti ne yerdədir? Əncirimiz artık hazırdır. Əncirimizi koyaq önümüzə. Oo. Xəmirimiz də hazırdır. Yəni bunlar yavaş yavaş burada soyusun. Biz buna qədər nə edəcəyik? Bunları tam olarak hazırlayacak ama önceden bunun içini bastırın bu şekilde, hansı ki qabarıb ki, bize çünkü yuva kimi iç lazımdır, qabarıq iç lazım değil. Ona göre de çengelle bu cür içini bastırabilirsiniz. Ha, görürsünüz necə qəşəngcənə qızarıb, yani kenarlarını xüsusən onun için elədim ki, gözəl şekilde çıxsın, yuva şeklinde çıxsın. Görürsünüz necə ləzzətli görsənir. Her biri çok güzel bir şekilde kızardı. Yani inanın mənə ki, bu şirniyyatı hazırladıqdan sonra, yani tükən vitrinine koyun, çok lezzetli de satar. Bu cür çengelle əzərək əslində özümə yer açıram. Yani əncirə yer açıram ki, əncirə içinə yerleştireceğim. Ama əncirə yerleştirmeden önce qaymaq yerleştireceği. Yani ona göre de bir balca soyusun bu. Şirniyyatımız ki, qaymaq isti-isti qoysanız əriyəcəyi bilirsiniz. Bir balca soyusun istəyirəm ki, qaymaqları qoyanda qaymaq əriməsin. Bu çukurları da etdikdən sonra artık bunları qoyuruq biraz kənarda soyusun dediğim kimi. Siz de evde ettiğiniz zaman bilin ki, bir balıcı soyutmak lazımdır ki, içine kaymak koyduğumuz zaman kaymak erimesin. Buna kadar da biz ne yiyeceğiz? Tabii ki de brioche'un xemiri artık gelmek üzere, artık geldi diyebilirim. Sobanı açıram, yine de 200 dereceden biraz vaxtımız var idi burada. 180 derece. Yani bizim şirniyyatımız yarım saat koymuştum, təxminən 20 dakika hazır oldu. Burada zamanımız kaldı, soba hələ də istidi, 180 dereceye getirirəm, zamanı getirirəm, təxminən bir saatlik bir zamana ki burada həm isinsin, həm də ki yəni isti qalsın, həm də ki mən brioche çörəkləri kündəliyənə qədər, hazır eləyənə qədər içində bişirə bilim. Gördüyünüz qədərilə çox gözəl ələ gələn xəmir alındı. Bozartmamız da qazanda pişir. Eyni ölçülərə bölərək həmiri gözəl yuvarlaq kündələr hazırlayırıq. Və sinini artıq öncədən hazırlamışdım. Yəni bu cür yuvarlaq kündələr hazırlayıb düzəcəyik sinimizə ki bir balaca da xəmirimiz mayalansın. Ümumiyyətlə brioche çörəyini də fərqli-fərqli eləyə bilərsiniz, fərqli-fərqli ləzzətləndirə bilərsiniz. İstəsəz kekliyotu ilə, istəsəz pomidordan, istəsəz əncirlə belə ləzzətləndirə bilərsiniz. Bugün onsuz da menyumuzda bol-bol əncirimiz var. Ona görə sadə brioche hazırladım ki, bizim sosun yanında çörəyimiz gözəl olsun. Və sininin içinə düzürəm ki, bir balaca da mayalansın. Fərqli-fərqli şəkillərdə də olur bilirsiniz ki, brioche çörəyi. Yəni ən çox yaygın təbii ki də bulka formasındadır. Yəni bu cür yuvarlaq formadadır, kündə formasındadır. Mən də hələ heç qırağa çıxmadan kündə formasında eləyib bunları bir balaca mayalandıracağım. Ondan sonra 200 dərəcədə təxminən bir 10 dəqiqə, 15 dəqiqə bişirəcəm. Yəni siz də dəyişiklik eləmək istəyirsinizsə, evinizdə gözəl çörəyi bişirmək istəyirsinizsə, yəni bilirsiniz ki, daha öncə focaccia çörəyi hazırladıq, təndir çörəyi hazırlamışdıq ki, çox gözəl şəraitində, ev şəraitində təndir çörəyi çıxdı, yəni ləzzətli oldu. Siz də əgər fərqli-fərqli çörəklər bişirmək istəyirsinizsə, yenə də sizə xatırladım ki, mənim YouTube kanalımdan oradan erişib videoları tapıb, gözəl bir şəkildə reseptləri baxıb, videoları izləyib, evinizdə siz də çörəyi hazırlaya bilərsiniz. Bu arada əfsuslar olsun ki, bizi izleyip hələ də videolarımızı takip edib, ama abone olmayanlar var. Sizden xahiş edirəm, bizim videolarımızı izleyin, abone olun ve bizdə dəstək olun. Artık gördüyünüz kadarıyla brioche xəmirlərini də biraz ortaya koyum ki, bişəndə qəşəng olsun. Və bir bez götürüm, üzerine bir bezlə bağlayayım ki,
Xəmirimiz bir 5 dəqiqə burada qalsın, üzəri qurumasın, amma mayalansın. Bozartmanı unutmuruq və onun duzuna, istiyoduna baxırıq. Çox az əlavə eləmişdim ətin sosuna, yəni ətin suyuna, amma yenə də əlavə edirəm. Duzunu da istiyotunu da ondan sonra dadına bakacağız. Eğer azdırsa yine əlavə eləyəcək. Ona göre de duz istiyot karıştırmağa. Yani çok da tələsməyin. Ve çok atmayın. Çünkü dadına bakın ona göre əlavə eləyin. Duzunu istiyotunu əlavə elədik. Yani istiyotunu dediğim qarabiberini əlavə elədim. Gözel bir şekilde bir karıştıraq. Altdan üstten baxaq görək. Kartoflarımız ne vəziyyətdədir. Artık pişmə üzərədir kartoflarda. En sonda bilirsiniz ki göğərti əlavə eləyəcək. Herkesin ağız damaq dadına göre göğerti əlavə eləyə bilər. Yani ben cəfəri əlavə eləyəcəm, ama keşni, şü, cəfəri her göğertinə əlavə eləyə bilərsiz. Baxaq görə dadı necə çıxdı. Bəli, duzu istiyotu artık tam olarak yerindədir. Bunu da üzərini bağlayaq ki, kartoflar da tam bişsin. Sobada artık isindi ve sıra geldi çatdı. Mayalanan brioşların üzərini yumurta sarısını vurub sobaya göndərməyə. Dediyim kimi yumurtanın sarısını, bir hissəsini vurmuşduq biz, bilirsiniz ki, bizim şirniyyatın üzərinə o xəmiri hazırladı, gözəl bir şəkildə orada soyuyur, məni gözləyir. Arasına qaymaq qoyacağıq, əncirləri üzərinə qoyacağıq ən son. Çox gözəl bir şirniyyat alındıracağıq. Və brioşlarımız da salata hazırlayana qədər bişəcək sobada və çox ləzzətli süfrə olacaq bugün. Çalışıram hər tərəfinə yumurta sarısı düşsün ki, çörelerin üzeri güzel bir şekilde kızarsın. Yani çok lezzetli kızarsın. Yani bilirsiniz ki, ümumiyyətlə, brioş çöreği Fransa mətbəxinə ait bir çöreydi. Ama eminim ki, yani farklı mətbəxlerde de bu cür çörey hazırlanır. Ve tabii ki de yiyilir. Yani çünkü çok sadə hazırlanan bir çöreydi. Sadece olarak bir neçə ərzaqdan çok lezzetli bir çörey çıxır. Artık çöreğimizi göndəririk sobaya. Ve təxminən 190 dereceye koydum. 30 dəqiqə bir zamanda bişəcək mənim çörəyim. Yani az çox yenə də yoxlayacağım arada. Ama bilirsiniz ki, her zaman deyirəm ki, sobadan sobaya fərq var. Yani fərqli bişirir sobalar. Ona göre de siz çörəyə baxın. Eğer üstü qızarıbsa güzel bir şekilde, altı da tutubsa demək olar ki, çörəyimiz hazırdır. Buna kadar da biz keçək əncir salatının hazırlığına. Əncir salatı için çok lezzetli yenə də dediğim gibi, əncirlər tam olarak mövsümüdür. Yani mövsüm əncirini topladıq. Yani qara əncirin bu dəqiqə tam olarak mövsümüdür. Yani buna roka istifadə edəcəm. Rukola, yani bizdə Azərbaycanda artık satılır. Çox yerdə tapa bilərsiniz. Bunları bu şəkildə didirəm. Bizim salatımıza yarpaq yarpaq, yarpaqlar əgər böyüdürsə, bunları gözəl bir şəkildə yarpaq yarpaq didə bilərsiniz. Baxın görün ki, yani biz yani yenə də yudum gözəl bir şəkildə salatımı, ama baxın yenə də ki qara-qara hissələr salatınıza düşməsin. Yani tək-tək, dənə-dənə didin yarpaqları. Siz deyəcəksiniz ki, yani niyə salat? Hər həftə salat olur. Ama bilirəm ki, çoxunuz pərizdəsiniz və bəzi insanlar o pərizdəki yeməklərdən sıxılırlar ki, fikirləşirlər, bugün nə yiyeyim, diyet saxlayıram, pəriz saxlayıram ki, bugün nə yiyeyim. Xüsusən onları da bilirsiniz ki, yaddan çıxartmıram və onlar üçün çox gözəl reseptlər hazırlayıram. Yəni, əncir də çox faydalıdır, bastırma, pendirli, çox ləzzətli bir salat olacaq. Onun üçün izləməyə davam edeyim. Iceberg kağızını da əlavə edirəm. Adi kağıdan fərqlənir, çox ləzzətli bir dadı var. Yani onun o təzəliyi, yani adamın ağzındaki partlayır, o sulu-sulu xırt-xırt eləyir. Doğrudan da bambaşqa bir ləzzət qatır. Ona görə də siz də evinizdə salatlara çalışın tez-tez istifadə edin. Həm faydalıdır, həm də doğrudan da ləzzətlidir. Yani artıq roka yarpaqları ilə kağı yarpaqların qarışdırdıq. Bunları da başqa yerdə istifadə edəcəyik. Bununla bir işimiz qalmadı. Qoyuruq bir kənara. Həm rəng, həm dad ləzzətli olsun deyə İki ədəd çox gözəl biber gördüm bugün bazarda və onları da təbii ki də aldım. Bir ədəd qırmızı biraz acılıq verəcək bizim salatımıza. Yuvarlaq yuvarlaq bu şəkildə bu biberlərimizi doğrayırıq. Sarı biber biraz şirin biberdir, qırmızı biber biraz acı biberdir. Ona görə də salatımız əgər bir balaca acılıq verməyə, yəni gözəl bir dad verməyə istəyirsinizsə, siz də acılı eləyə bilərsiniz, çəkinmədən, etmədən. Sarı biber də əlavə edirəm sırf rəng və dad üçün. Gördüyünüz kadarıyla dənələriyle bir yerde əlavə edirəm salata. Yani hiç de çekinmeden, çünkü dənənin de öz xüsusi ləzzetli dadı var. Həm dad, həm ləzzet için, həm bir balaca acılıq için. Bunu koyuram bir kenara, artık
Garşım hazırdı. Sıra geldi çattı encir, pendir ve bastırmaya. Bastırmanı da bu şekilde dene dene əlavə edirsiniz salatımıza ki bu da çok lezzetli dad verəcək. Çəmənsiz bastırmalı bilirsiniz ki bastırmanın çəməni olur yanım. Yan ətrafı olur ki hansının ki içində bunu bastırırlar ki ət lezzetli olsun. 5-6 parça bastırma mənə tam olarak bu salat için yeterlidir. Ki doğrudan da bastırma da bu salata çok güzel dad verir. Həm protein de bilirsiniz, pərizdə tutanlar için əvəz olunmaz bir qıdadır protein. Həm də ləzzət olarak çok ləzzətlidir. Təbii ki də əncir. Əncirini də bu şəkildə dilim dilim doğrayıram və salatıma əlavə edirəm. Yəni bu rənglərə bir baxın sizdən xahiş edirəm. Yəni çox həm rəng olaraq, həm baxın tekstur olaraq salatın görünüşü artıq adama gəl-gəldir. Yəni biraz da ağ rəng qarışacaq bunun içinə, yəni pendirə də qarışdıracağıq. Bir balaca nər şərab, zeytinyağı, duz, istiot. İnanın mənə ki bu salat çox ləzzətlidir. Artıq rasionunuza da gündəlik olmasa da həftəlik rasionunuza bu salatı da sala bilərsiniz. Təbii ki əncirləri də öncədən yudum. Yəni bu şəkildə eləyirəm amma siz əgər ki sezonda, yəni mövsümündə əncir tapa bilməsəz, quru əncirdən də istifadə edə bilərsiniz. Yəni quru əncirdən hazırlasaz bu salatı, yəni mənim sizə tövsiyəm ilk öncə əncirli isti suda tutun, əncir bir balca yumuşasın, ondan sonra istifadə edin eyni salata, eyni ərzaqlarla doğrudan da çox ləzzətli olacaq. Bəzi insanlar var, hansı ki qabıqlı sevmir. Əgər qabığını sevmirsinizsə əncir, bu tam olaraq zövqə bağlıdır. Qabığını da soya bilərsiniz. Mən qabığı sevdiyim üçün, özəlliklə əncirin qabığını sevdiyim üçün, xüsusən də qara əncirin, ona görə də qabıqlı-qabıqlı istifadə eləməyə görün. Yəni bunun rənginə bir baxın, yəni qara, bir tərəfdən ağ, ortası inanılmaz gözəl görsənir. Əncirini də qarışdırdım bizim salatıma. Sadəcə olaraq qaldı bura duz, istiot, zeytinyağı və nar şərabı qarışdırmaq. Ən sonunda pendir üzərinə qoyub, qablaşdırıb. Demək olar ki, hər şeyimiz hazırdır. Brioş çörəyimiz sobada bişir. Bozartmamız hazırdır. Şirniyyatımız da demək olar ki, hazırdır. Sadəcə olaraq içini doldurmaq qaldı. Sıra gəldi ənənəvi olaraq süfrəni düzməklə. Əziz dostlar, artıq gəldik bugünkü verilişimizin sonuna və təbii ki də qarşımda düzülən bu yeməklərin dadına baxmağa səbirsizlənirəm və təbii ki də başlayıram ilk öncə əncir salatından ki dedim bir balaca acılı elədim mən bunu. Ən son pendiri qarışdırdım, zeytinyağı, nar şərabı, yəni nar əkisini qarışdırdım, duz, istiot, sıra gəldi çatdı salatın dadına baxmağa. Hər bir şey mövcuddur, bir balaca da acılığı var salatın, yəni pendirlə əncir ümumiyyətlə çox ləzzətli olur bilirsiniz, yəni daddar. İstər biberin dadı olsun, istər pendirin dadı olsun, bastırmanın bir başqa ləzzəti.
Aslında pehriz pehriz diyorum ama inanın bana salat o kadar lezzetli ki. Acılı, şirini, tuzlu, nar şarabın tadı, her bir şeyin ayrı ayrı lezzeti bir kabda birleşir ve inanın ki çok lezzetli bir tatlar olur adamın ağzında oluşur. Yani ben pehriz pehriz diyorum ama pehriz olmayanlar da bu salata hazırlayın. Doğrudan da ne kadar lezzetli olduğunu göreceksiniz. Doğrudan da acı biber alıp karıştırmaya inanın ki hiç de yanılmadım. Çünkü acılık başka bir tad verir, başka bir lezzet verir bu salata. Siz de hazırladığınız zaman size tövsiyem acı biber mütlak katın eğer acı seversinizse. Sıra geldi çattı bozartmaya. Bozartmanın da tadına bakın. Görüm nece çıktı. Tabii ki de yanında çok güzel bir brioche çöreği hazırladım. Of, çöreğin içine bakın. Görün ne kadar da lezzetli görsenir. Bunu tabii ki de içine batıracağım bu şekilde. Brioche çöreğin lezzeti de bambaşka. İnanın bana hele seher kahvaltı eleyin. Balla, yağla bambaşka bir lezzetli. Yani adi özü özüne tek başına bu çöreği inanın bana çok lezzetlidir. Da bozartmanı demirəm. Baha göre bozartma necə çıxdı. Fərqli-fərqli bölgelerde dediğim gibi fərqli-fərqli hazırlayırlar. Gördüğünüz kadar çok asan. Hazırladık, attık. Unuttuk. Pişene kadar gözlediğim çok da lezzetli piştim. Dedim ki önceden mal etini pişirmiştim. Tam olarak pişirmiştim ki artık sümüğünden ayrılırdı. Ondan sonra bunun suyuyla yani etin suyuyla kartofu, bütün terevezleri pişirdim. Ve çok da lezzetli bozartma alındı. Tabii ki de biz bozartmadı ama ki bazı insanlar bunu sos olarak tanıyır. Ama yine de diyorum ki her birimizin evinde hazırlanır ve doğrudan da bozartma çok lezzetli yemeğiydi. Bunu bitireceğim ben helaliyi koyarım bir kenara. Oradan da çok lezzetliydi. Ve sıra geldi çattı şirinyata. Encir şirinyatı gördüğünüz kadarıyla çok asan hazırlandı. Yani çok lezzetliydi. Kaymak koydum en son altına. Enciri çıkarttım. Üzerine koydum kaymağın. Encirden çıkan o karamel suyunu üzerine gezdirdim. Ve çok da lezzetli bir şirinyat alındı. Oho. Gördüğünüz kadarıyla encir de çok güzel pişip içinde. Bu şekilde kesirsiz. Yine de bu seher zaftırka da hazırlayabilirsiniz. Yani kahvaltıya da hazırlayabilirsiniz. Çayın yanında doğrudan da hem yüngül hem de çok lezzetli bir dessertti. Bakak göre nece çıktı. Ne kadar ki güzel görseniz bir o kadar da en azından lezzetlidir. Yani siz de evinizde hazırlayın. Gördüğünüz kadarıyla çok asandı ve çok da lezzetlidir. Verilişin başında da qeyd elədiyim kimi bugün biz 40. verilişi çektik. Çok lezzetli reseptler hazırladım, sizlere çatdırdım, seve seve çatdırdım. Yani bizimle 40. verilişe kadar olan tamaşaçıların her birine teşekkür etmeyi istedim. Yani bu reseptler yine de sizler için seve seve bugün ben Ramin Nuriyev hazırladım. Ənənəvi olarak da bu veya önceki verilişleri ve reseptleri kaçıranlar YouTube kanalından mütləq tekrarını izleyin ve mənə destek olarak kanalıma abone olmağı unutmayın. Yemeklerle bağlı suallarınız olsa çekinmeden ənənəvi olarak mənə Instagram veya YouTube'dan yazıp soruşabilirsiniz. Bilin ki sizden gelen sualları şəxsən oxuyuram ve tek tek cevaplandırıram. Siz büyüklerimize ve ekran karşısında olan balacalarımıza içten teşekkürümü bildiririm. Uca Allah sizleri korusun, ruzu bereketiniz bol olsun. Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt.com. Verilişin sponsoru Villeroy & Boch mağazası.